Buraxılışımız davam edir. Bugün Mingəçevirdə icra hakimiyyəti başçısı yanında şuranın iclası keçirilib. Toplantıda cari ilin 9 ay ərzində şəhərin sosial-iqtisadi inkişafının təhlili, həmçinin qarşıda duran vəzifələr müzakirə edilib. Mingəçevirdə cari ilin 9 ayı ərzində şəhərin sosial-iqtisadi inkişafının təhlili və qarşıda duran vəzifələrə həsr edilmiş iclas keçirildi. Çıxış edən natiqlər bildirdilər ki, hesabat dövründə şəhərin sənaye istehsalı müəssisələrində 116 milyon manatlıq məhsul istehsal olunub. Tikinti quraşdırma işlərinə 23 milyon manat vəsait xərclənib. Bu müddət ərzində orta aylıq pensiya Mingəçevir şəhəri üzrə 144 manat təşkil edib. Şəhər məşğulluq mərkəzinə 530 nəfər müraciət edib. Onlardan 306 nəfəri peşəsinə və ixtisasına uyğun işlə təmin olunub. Dövlət proqramına uyğun olaraq şəhərin su və kanalizasiya xətlərinin yenidən qurulması istiqamətində də işlər davam etdirilir. Belə ki, ötən müddətdə şəhər ərazisində 55 kilometrdən çox yeni su xətti, 6 kilometrə yaxın kanalizasiya xətti çəkilib, 73 ədəd nəzarət baxış quyusu quraşdırılıb. Şəhərin təhsil sahəsində görülən işlərdən danışan natiqlər dedilər ki, hesabat dövrü ərzində ümum təhsil məktəblərini bitirən məzunların 667 nəfəri ali məktəblərə qəbul üçün sənəd verib. Onların 408-i qəbul olub. Şəhərin bir neçə təhsil ocağında təmir işlərinin aparılması davam etdirilir. Tədbirdə təhsil sahəsində nöqsan və çatışmazlıqlardan da danışıldı. Bildirildi ki, yuxarı siniflərdə hələ də dərsin yayınma hallarına rast gəlinir. Bəzi məktəblərdə idman meydançalarının qaydaya salınması və idman qurğularında olan çatışmazlıqların aradan qaldırılması işləri hələ də başa çatmayıb. İclasda həmçinin şəhər mərkəzi xəstəxanasında da əsaslı təmir və yenidən qurma işlərinin aparıldığı diqqətə çatdırıldı. Elnar İbrahimova, Ramin Ələsgərov, Mingəçevir.